Türkiyənin reytingli Yemin serialında əsas rollardan birinə çəkilən həmyerlimiz Yağmur Şahbazova anası Esmiralda Şahbazova ilə şəklini Instagramda paylaşıb. 32 yaşlı aktrisanın anası ilə şəkli böyük maraq doğurub. İzləyiciləri ulduzun gözəlliyini anasından aldığını qeyd edib. Vicdan Haqqı serialından sonra məşhurlaşan Yağmur Şahbazova əməkdar artist İrəvan Dram Teatrının aktrisası Esmiralda Şahbazovanın qızıdır.